Oğuzda əkin sahələrinin suvarılmasına başlanılıb. 16553 hektar suvarılan torpaq sahəsinə xidmət edən Oğuz Suvarma Sistemləri İdarəsi bununla yanaşı yaşayış məntəqələrinin sel sularından qorunması üçün çay sahillərində beton bəndlərin tikintisi və onların təmiri ilə də məşğuldur. Rayonda taxıl sahələrinin suvarma mövsümü mart, aprel, may aylarında başa çatdırılıb. Hazırda tütün qarğıdalı yonca bağları suvarılır. Fermerlər təyin olunmuş qrafik əsasında əkin sahələrini suvara bilirlər. Bugünə qədər sahələrə 22 min kubmetrdən çox suvarma suyu verilib. İyun ayında da götürüb tütün əkdim. Tütün də hal-hazırda qəşəng özünüz görürsünüz da indi. Çox qəşəng tütün əldə eləmişəm. Yəni bu tütünün əmələ gəlməsində bu su meliorasiya idarəsinin də mənim üçün böyük köməklikləri var. Çünki bu tütün elə bir məhsuldur ki, bu susuz mümkündür. Ərazilərə suvarma suyunu çatdırmaq üçün 570 kilometr kanal və arxlardan istifadə olunur ki, bu arxların da 90% torpaq məcralı arxlardır. Torpaq məcralı kanallarda su itkisinin qarşısını alması üçün hər il mütəmadi olaraq beton işləri görülür. Oğuz kəndi arxın dediyimiz kanalda betonlaşmış başlamış. Bu günə qədər 2 kilometr məsafədə betonlaşmış aparılmışdır. Üstədə keçid körpüsü tikilib inşa edilmişdir. Bu 2021-ci ildə isə 700 paqonda metr uzunluğunda həmin kanalda betonlaşmış hal-hazırda aparılır. Üstədə keçid körpüsünün tikintisi nəzərdə tutulmuşdur. Kanallarımızın əksər hissəsi meşə fondu torpaqlarından keçir. Meşə fondu ərazisində keçən hissələrdə ağacların sıx olması, kanal təmizləyici texnikaların hərəkətinin çətin olması, meşələrdən malqaranın hərəkəti, ağacların qovudan qırılması həmin kanallarda bir qədər təmizləmə işlərində çətinliklə törədir. Ona görə də biz keçənlərdən başlayaraq 3 böyük kanalımızda, Həsənbəy kanalı, Qaçmaz Kəndarxı, bir də Bucaq Mallı kanalında betonlaşma üçün layihə simet sənədləri işlənib hazırlanıb. Oğuz rayonunda bu ilin 6 ay ərzində 113 kilometrdən çox məsafədə lildən təmizləmə işləri aparılıb. Rayon ərazisindən 5 çay sistemi keçir və hər il mütəmadi olaraq çay məcrasında təmizləmə işləri aparılır. Hazırda Qalaçay sistemində yerləşən və qum çınqılla dolan bəndlərdə hündürləşmə işləri aparılır. 15-20 il tikilən bəndlərdir gördüyümüz bəndlər. Hansı ki bu bəndlər görürük ki tamamilə lil altında qalıb. Son illərdə yağan yağışlar nəticəsində dağlarda gedən eroziyanın nəticəsi olaraq çaylar həddən artıq lil qum çınqıl gətirir. Keçmişdə çaylar görərdik iri daş gətirərdi, iri böyük daşlar gətirərdi. Amma bu illərdə isə onlar çınqıl gətirir, lil gətirir və bu da çayın dolmasına səbəb olur. Gördüyünüz bəndlər 6 metrəli bəndlərdir. Həmin bəndlərin 3 metrəsi yerin altında yerləşir bəndə tikilərkən. 3 metrəsi isə üst səviyyədə qalır. 6 metrəli bəndlərdən heç bir əsər əlamət qalmıyor. O bənd öz funksiyasını tamamilə itirdi. Biz son illərdə bəndlərin arxa hissəsini qazaraq, özəl hissəsinə qədər hissədən onu yenidən hündürləşmiş aparırıq. Keçən illərin 3 bənddə aparmışıq, yuxarıda göstərilən 3 bənddə. Hansı ki o bəndləri 3 metrə, 2 metrə yarım hündürlüyündə qaldırmışıq. Qeyd edək ki, 2021-ci il vegetasiya suvarma dövründə 4316 hektar sahədə taxıl, 173 hektar ərazidə tütün, 315 hektar ərazidə qarğıdalı, 2000 hektardan artıq ərazidə çoxillik bağlar və digər kənd təsərrüfatı bitkiləri əkilib ki, həmin bitkilərin də suvarılmasına bugünə qədər problem yaşanmayıb.